Assalamu alaykum, hörmətli bir televizyon kuruluşları. 2 saat yəngiliklərini mən Mahmud Rəsulü sizlərə təqdim etəmən. Hərbi tazələş əməliyyatlar cüriyanda tinç əhaliqə tələfat yetməsləqə üçün Xurşalqan layihə Cəmhur Reisxaniqə tapşırıldı. Yurtbaşı Əşrəfxani əmniyyətin nühadlar məsullərgə xətabləb, əməliyyatlar cüriyanda tinç əhaliqə heç qəndəy ziyan yetməsləqə lazım digən. Bundan aldın tərqətilgən güzarışlar əsasıda Milli Birlik Hükuməti təşkil etilgəndən beri 40 minga yaqın tinç əhali öz canlarını qoldan beri və təncərahətə algənlər. Cavcan vilayətə yüz birgən parlaşda 2 kişi öz canlarını qoldan birgən. Afğan küçlərgə ziyan yetkəziş üçün Cavcan vilayətə Qoştipə tümənədə yul çəkəsədə taliblar tamamdan kumilgən mayın, tinç əhalinin mutarları ötədigən çağda partləb ketgən. Vaqa bugün irtələb yüz birgənə aytilədə. Cavcan vilayətədə 2 kurula tipi mutarını uğurləb ketgən 4 uğru, bu vilayət cünayi cürümlərgə qarşı kurəş məsulləri tamamdan uçləb alıgən. Cavcan vilayəti əmniyyəti rəsmiləri qəkurə, uğurlar Ağça Vülusvalıqda uçləb alıgən. Aynı halda mutar iqəsə Afğan küçlərinin alıb bargən say və hərəkətdədən minnətdarlik kursatgən. Sungu paytlarda müxadirə modallarını satış, uğurlaş və naqanuni şəkildə qural əslələrini alıb yürüş əybi bilən 16 kişi polis tamamıdan uçləb alıgən. İçki İşlər Vəzirliqə bir xəbərnama tərqətib, bu kişilər Kabul, Cavzcan, Faryab, Təxar və Pərvan vilayətlərdən uçləb alıqəni haqqıda xəbər birgən. Ötgən gün saat 4 ətrafda Cavzcan vilayəti Qərqin Vülusvalliginin Xantəpə qışlağıdəki məhəlli polis pusələrgə qarşı taliblar hücum uyuşdurgan. Məhəlli polis və taliblar arasıda çəmməsi 2 saat uruş davam tartgəni aytilədi. Cavcan vilayəti əmniyyəti rəsmilərgə kura, bu toxnaşı aqibətidə taliblərgə vəfadar 2 cəngəri nabud etilib və başqa niçətəsi həm təncərahatı algən. Şu saat yəngiliklərimiz bunlardan ibarət edəyinə, görüşkünçə xayr, aman qalın.